Bismillahirrahmanirrahim. Salam əziz uşaqlar. Hər vaxtınız xeyirli olsun. Bu gün də sizinlə görüşdüyümə görə çox şad olmuşam. Əminəm ki, siz də Bahar xalanı gördüyünüzə görə çox şadsınız. Əziz uşaqlar, hər axşam olduğu kimi bu axşam da sizə maraqlı nağıl hazırlamışam. İnanıram ki, siz də bu nağılı yenə bəyənəcəksiniz. Keçək nağılımıza. Hazırsınız? Oturun diqqətlə. Qulaq asın görək Bahar xala sizə hansı nağıl danışacaq? Bugünkü nağılımızın adı Eşeğe minən çaqqaldır. Başlayaq nağılımıza. Biri var idi, biri yox idi. Cəmaata əziyyət verən bir çaqqal vardı. O, yaxınlıqda üzüm bağı olan Qum dağının aşağısında yerləşən mağarada yaşayırdı. Üzümlərin rəng və formasından hamısını yetişib-yetişmədiyini və şirin olduğunu bilmədiyi üçün üzümləri salxım ağzına atıb yoxlayırdı. Hansı salxım şirin olardısa onları yeyər, turş olanları isə əli ilə ağzından çıxardıb ağacın altına atardı. Öz düşüncəsinə görə işi asanlaşdırırdı ki, sabah vaxtını üzümləri yoxlamağa sərf etməsin. Dərk edə bilmirdi ki, turş üzümlərdə bir neçə gün sonra şirin olacaq. Bağın sahibi hər gün görürdü ki, bir qədər şirin üzüm yeyilib və bir o qədər turş üzüm də ayaq altına atılıb. O, çaqqalın əlindən təngə gəlmişdi. Bir gün bağban ola bir plan qurdu. Bağban bilirdi ki, çaqqalın başqa yolu yoxdur. O, su yolunun deşiyindən gəlir. Bunun qarşısını almaq üçün deşik boyda böyük bir ağac hazırlayır. Böyük bir mıxı deşiyin yuxarısından divara vurur. Möhkəm bir ipi taxtaya bağlayır. Bir gün sübh tezdən bağa gəlib qapını möhkəm bağladı. İpi mıxın üzərindən asıb taxtanı onun üstündən asdı. Uzun ipi olan ipin ucunu özü tutdu. Beləcə hərəkətsiz və səssiz şəkildə ağacın arxasında pusquya oturdu. Çaqqal asta-asta su yolunun deşiyindən bağın içərisinə çatdı. Hər tərəfə baxıb rahat halda üzüm yeməyə getmək istədi. Bağban ipi boşaltdı və taxta aşağı düşdü. Beləcə su yolunun deşiyi bağlandı. Bu zaman çomağı əlinə alıb çaqqalın ardınca qaçdı. Qaçmağa yer olmadığı üçün bağban çaqqala yetişdi. Çaqqalı haldan düşənə kimi döydü. Çaqqal qaçmağa yer olmadığını gördüyü üçün özünü ölülülüyə vurub hərəkətsiz qaldı. Bağban bir neçə dəfə çaqqalın leşinin sağa, sol tərəfinə vurdu. Çaqqalın öldüyünü düşündüyü üçün beli ilə götürüb bağa atdı. Çaqqal döyülmüş və halsız halda bir saat hərəkətsiz qaldı. Daha sonra bağbandan əsər əlamət olmadığını görüb, ayağa qalxaraq bağdan uzaqlaşdı. Biraz uzaqda olan meşədə yaşayan canavarın yanına getdi. O, həm dincəlmək, həm də canavardan kömək alıb, bağbandan intiqam almaq istəyirdi. Canavar çaqqalı bu halda görüncə soruşdu. Au, nə yaxşı oldu ki, məni yad etdin. Bu nə haldır səni görürəm? Bəla səndən uzaqdır. Çaqqal başına gələn əhvalatı danışıb dedi. İndi istəyirəm bağbandan intiqam alım. Sən də dostum olduğuna görə gərək mənə kömək eləyəsən. Canavar öz canını bir çaqqala görə təhlükəyə atmaq istəmirdi. Ancaq onun xətrini istədiyi üçün dil ağız töküb dedi. Au, ey əziz dost, səninlə olan dostluğun və xətrinin müqabilində mənim canımın bir dəyəri yoxdur. Mən özümü oda atəşə atıb o bağbanın cəzasını verərəm. Əgər bağban dəmirdən, poladdan olsa da caynaq və dişlərimlə ona hücum edərəm. Bu halda canavar öz-özünə fikirləşib dedi.
Bu biraz artıq oldu. Yaxşı olar ki, biraz da çaqqalı danlayım ki, məndən çox şey gözləməsin. Bunu düşünüb səsini biraz azaldıb mülayimcəsinə dedi. Au, amma ey əziz çaqqal, indi özümüzük. Sən də biraz insafsızlıq etmisən. Bağbanı bezdirmisən. Əks halda bir neçə salxım üzüm yemək o qədər də mühüm bir şey deyil. Özün deyirsən ki, bir salxım yeyib 10 salxım ayaq altına atmısan. Mən ki canavaram, gücüm hər şeyə çatır. Amma qoyun sürüsünə hücum etdiyim zaman yalnız birini aparıram. Sənin kimi 10 dənəsini öldürmürəm. Biraz da bağbanı da düşünməlisən. İnsanlar bunu bildiyi üçün bağlarını hasarlayıb qoyunlarını tövlədə saxlayırlar. Həmin vaxtda bir salxım üzüm üçün əllərin ağac alıb çaqqalı vururlar. Beləliklə, çaqqal canavarın dostluq və həmdərdliyinə tam şəkildə ümidvar oldu. Canavar da çaqqala xatir bir iş görməyə məcbur olduğu üçün bir üzr gətirərək dedi. Au, ey əziz dost, görürsən ki, mən fədakarlıq etməyə və canımı verməyə hazıram. Amma bir mövzu var ki, gərək onu sənə deyim. O da budur ki, mən 3 günlük yeməyimi yemişəm. Ancaq sən də bugün mənim əziz qonağım olduğun üçün gərək gedim, bir şeylər tapım ki, sənə qonaqlıq verim. Çarəsiz, sən burada qalmamalısan. Mən də səhraya gedim, bəlkə zəncimə bir ov düşdü. Onu sənin üçün hazırlayım. Daha sonra intiqam planını çizarıq. Çünki ac qarınla döyüşə getmək olmur. Çaqqal dedi. Əlbəttə, sizin göstərişləriniz doğrudur. Ac qarınla döyüşə bilmərik. Amma ağlıma təzə bir fikir gəlib. Deyim görüm gör necədir. Mən bu yaxınlarda kök bir eşşəklə tanış olmuşam. O bizim 200 günlük yeməyimizə kifayət edər. Bu eşşək həmin bağbanın heyvanıdır. Mən indi gedirəm və söz verirəm ki, onu yaxşı vədələrlə meşəmizə gətirim. Sən də onu ovlayarsan. Bir oxla 2 quş vurmuş olarıq. Həm yemək əldə edərik, həm də bağbandan kiçik bir intiqam almış olarıq. Canavar dedi. Çox yaxşı, bundan daha yaxşı iş olmaz. Amma diqqət etməlisən ki, yolda eşşək pis fikirlərə dalmasın. Çünki eşşək cəmaatın dediyi qədər eşşək deyil. Eşşək olmağına baxmayaraq bizdən daha yaxşı həyat yaşayır. Səhər işləyir, axşam yatır. Bağban da onu tumarlayır. Səliqəli evi var, bizim kimi dərbədər deyil. Çaqqal dedi. Yəni demək istəyirsən ki, biz işləməliyik, yeyib yatdığımız üçün eşşəkdən də bədbəxik? İndi səbr et, gör mən işsiz çaqqal necə eşşək süvarisi olacam. Çaqqal bunu deyib kəndə doğru yollandı. Çaqqal kəndin yaxınlığına qədər gəldi. Kənd cəmaatının buğdalarını un etdiyi dəyirmanda eşşəyi gördü. Eşşək yoldan təzə gəlmişdi. 2 buğda kisəsini onun belindən götürüb yerə qoymuşdular. Ağır yükün və yolun çətinliyindən yorulub əzgin olmuşdu. Çaqqal addımlayaraq daha irəli gəlib eşşəyə dedi. Ay qardaş, halın necədir? Ümidvaram halın yaxşıdır. Amma gözümə qəmgin dəyirsən. Niyə? Nə qüssən var? Eşşək cavab verdi. Heç bir şey yoxdur. Çox yorğunam. Uzaq yoldan gəlmişəm. Buğdaları dəyirmana gətirmişəm. Çox yol getmişəm. Halım heç yaxşı deyil. Hər zaman olduğu kimidir. Biz həmişə yük daşıyıb yoruluruq. Çaqqal dedi. Yox, ixtiyar sahibisən. Niyə həmişə belə olur? Bu nə sözlərdir? Heyvan həmişə yük daşımaq üçün yaranıb. Sən özünə zülm edirsən. İlk gündən özünü insanlara pis adət etdirmisən. Əgər ilk gündən yük daşıyıb söz demədinsə, ömrünün sonuna qədər yük daşıyırsan. Heyvan gərək özünün iş görəcəyini anlasın. Məgər bütün bu vəhşi heyvanlar, zebralar, ceyranlar, səhrada yaşayan heyvanlar insanlar üçün işləməlidir? Yaxşı, sonda işinin mükafatı nə olur? Axırda da deyirlər, eşşəkdir, ulaqdır, anlamır. Heç kim demir ki, çaqqal ulaqdır. Çünki çaqqal yük daşımır, amma ulaq yük daşıdığına görə həm eşşəkdir, həm də anlamazdı deyirlər. Eşşək cavab verdi. Bəli, doğrudur.
Amma mənim başqa çarəm yoxdur. Mən insanların əsiri və zəlili olmuşam. İnsanlar həmişə ulaqları eşşək sayarlar. Amma sənin məqsədini də anlamıram. Sən ki, heç vaxt yük daşımamısan, bir işdə görməmisən. Bu gün nə olub ki, mənim dərdimi çəkirsən? Doğrudur, mən səndən heç vaxt pislik görməmişəm. Amma heyvanların bəziləri çox pisdir. Mən insanlardan bir xeyir görməsəm də, heyvanlara çox ümidim yoxdur. Həqiqətən mənə təəccüb edirəm ki, sən necə oldu bu gün mənimlə həmdən olmusan? Çaqqal dedi. Ey biçarə eşşək, mənim sənə ürəyim yanır. Bax, biçarə heyvanın belinə o qədər yük qoyublar ki, ağlı başından çıxıb. Mənim ki, səndən bir umacağım yoxdur. Mən yırtıcı heyvan deyiləm. Mən illərdir buraya yaxın olan meşədə yaşayırım. Meyvə və ağacları ilə zəngin olan meşə, otlarla dolu olan başqa bir çölümüz var. Mən o cür gözəl yerdə yaşayırım. Bəzən kəndin içinə gəlirəm. Burada ürəyim sıxıldığı üçün gəlirəm. Hər nə də olsa, mən əhliləşmiş heyvanam. Çünki bir müddət kəndin içində olmuşam. Eşşək, pişik, qoyun və digər ev heyvanlarını çox sevirəm. Bəzən onları görmək istəyirəm. Gəlib bu qədər iş görüb zəhmət çəkdiyinizi görürəm. Amma müqabilində quruca ot ələf yeyirsiniz. Bunu gördükcə ürəyim ağrıyır. Belə bədbəxt olduğunuza görə kədərlənirəm. Ürəyim istəyir hamınızı meşəyə aparım. Orada yeyək, yataq, oynayaq, danışaq və bir-birimizə qarşı xoş rəftar olaq. İnsanların zülmünü, budaq küçələri, divar çəkilmiş bağları, üstü bağlı qaranlıq tövlələri gördüyüm zaman qorxu məni bürüyür. Yenidən yaşıl otlar olan çöllüyə və naz neymət dolu olan meşəmə qayıdıram. Bu gün təsadüfən sənə rast gəldim. Bura qədər söhbət uzandı. Əgər sən də insanları özünü əsir edib hamballıq etmək zəncirindən qurtulmağa qərar vermisənsə, gəl yamyaşı olan meşəyə gedək. Bundan sonra həmişə yaxşı olacaq. İndi əgər qəlbin istəyirsə, dəyirmançı gəlmədən gəl birlikdə buradan gedək və ömrü boyu rahat, asudə həyat yaşayaq. Bu sözlərdən eşşəyin qəlbi şövqə gəlib ağzı sulandı. Qəlbi meşədəki təzə və təravətli yaşıllıq və ot ələfələr üçün qəşş elədi. Daha sonra bağban və dəyirmanı unudub çaqqalla yola düşdü. Bir neçə addım atdıqdan sonra çaqqal dedi. Ayağım axsadığını görürsən də. Dünən qoz yemək üçün ağaca çıxdım. Amma ağacdan yerə yıxıldım, ayağım ağrıyır. Əgər sən orada olsaydın, sənin belinə çıxıb ağacdan qoz yığardım. İndi də məni yarım saat belində daşısan, axsadığıma görə yubanmayıb məqsədimizə daha tez çatarıq. Eşşək dedi. Xahiş edirəm, buyur, belimə süvar ol. Eşşək olan yerdə piyada gedilməz. Çaqqal hoppanıb eşşəyin belinə çıxır. Bir müddət yol getdikdən sonra həmin yaşıllıq olan meşənin yaxınlığına çatırlar. Meşə, ağaclar və yaşıllıqlar çox gözəl görünürdü. Amma eşşək gözlərini qarşıdakı ağaclardan çəkmirdi. Anidən baxışları ağacın yanında dayanan güclü, görünüşlü canavara düşdü. Uzaqdan durub onlara baxırdı. Eşşək onu görən kimi qəlbi titrədi, əl-ayaq əsməyə başladı. Çaqqalın bütün bu tərif və sözbazlığının səbəbini anladı. Artıq bildi ki, canı təhlükədədir. Elə həmin yerdə dayandı. Çaqqal yağlı dili ilə istədiyinə çatdığına güman edərək soruşdu. Niyə getmirsən? Əgər yoruldunsa düşün bir yerdə gedək. Eşşək dedi. Xeyr, xahiş edirəm. Elə yuxarıda yerində otur. Amma yadıma bir məsələ düşdü. Onun üçün gərək biraz düşünüm. Çaqqal biraz təşvişə düşüb dedi. Nə məsələdir? Eşşək dedi. Məsələ budur ki, fikirləşib görürəm bu çöllü, bu meşə cənnətdən daha yaxşıdır. Mən çox nadan olmuşam ki, indiyə qədər kənddə işləmişəm və bura gəlməmişəm. Doğrusu budur, mən ilk öncə sənin sözlərinə şəkk edirdim. Amma indi inandım ki, burada ömrümüzün axırına qədər bizim üçün hər şey yaxşı olacaq. Çaqqal dedi. Çox yaxşı. Mən də dedim görəsən niyə dayandı?
irəli getmirsən. Eşşək dedi: İşin tərs tərəfi budur ki, mən çox mühüm və mənim üçün əziz olan dəyərli bir yadigarımı unutmuşam. Əgər bir gün kənddə olmasam və sabah gedib gətirmək istəsəm, o zaman bağban mənim qaçdığımı anlayacaq. Onda da məni tövləyə həbs edəcək. Yaxşı olar ki, bağban bizim məqsədimizi anlamamış, qayıdıb öz dəyərli əmanətimi götürüm. Ondan sonra rahat bir xəyalla bu meşəyə köç edək. Bir daha kəndə qayıtmağıma ehtiyac olmasın. Çaqqal dedi: Birdən kənddə pis hadisə baş verər. O dəyərli yadigar nədir? Eşşək dedi: O çox mühüm bir şeydir ki, mənim rahatlığım, asayişim, aramlığım ona bağlıdır. O mənim ailə nəsihətnaməmdir ki, hər zaman mənimlə birlikdə olmalıdır. Axşam yatarkən başımın altına qoyuram. Qoymadığım zaman pərişan yuxular görürəm. Çaqqal ürəyində dedi: Hər nə olsa eşşəkdir. Adı da elə üstündədir. Belə inancı olduğu halda başqa bir şey edə bilmərik. Əgər tək getsə qayıtmaya bilər. Mən də onunla birlikdə gedim ki, qayıtmağa vadar edim. Bunu düşünərək dedi: Çox gözəl. Ataların nəsihətnamələrinə əməl etmək əqlin işidir. Əgər o nəsihət və məsləhətlərdən mənə də desən, çox xoşhal olaram. Eşşək dedi: Nəsihətnamədə bir neçə nəsihət var. Birinci odur ki, bu nəsihətnamə həmişə özünlə olsun ki, öz ömründə xeyir görəsən. Amma sonraki 3 nəsihəti unutmuşam. Çünki hafizəm zəifdir. Nəsihətnaməni gətirdiyim vaxt sənin üçün oxuyaram. Çaqqal dedi: Çox yaxşı. Elə isə gedib tez qayıdaq. Eşşək qəfəsdən azad olmuş quş, yüyəni qırmış at kimi tələsik kəndə doğru qaçdı. Gəlib kəndə yaxınlaşdıqda dedi: İndi digər 3 nəsihət yadıma düşdü. Çaqqal böyük həvəslə dedi: Xahiş edirəm, o nə nəsihətlərdir, mənə də öyrət. Eşşək dedi: İkinci nəsihət odur ki, həyatda hər pis vəziyyətin daha pisi var. Pis vəziyyətlə qarşılaşdığın zaman daha pisinə düçar olmamaq üçün diqqətli ol. Çaqqal dedi: Pis söz deyil. Yaxşı, bəs 3-cü nəsihət hansıdır? Eşşək dedi: 3-cü nəsihət odur ki, əgər alim dost tapa bilməsən, yenə də alim düşmən nadan dostdan daha yaxşıdır. Çünki alim düşmən sənin eybini deyə bilər. Sən də bundan istifadə edib özünü islah edərsən. Amma nadan dost hətta özünün yaxşı pis işini anlamaz. O ki qaldı, sənə faydalı olsun. Çaqqal dedi: Bu sözləri ki, hamı bilir. Bunun üçün onu gətirməyə ehtiyac yox idi. Eşşək dedi: Mühüm olan mövzu budur ki, onun xəttinin nüsxəsi çox dəyərli və ailə yadigarıdır. İndi anladım ki, onun faydası da var. Çaqqal dedi: Çox yaxşı. 4-cü nəsihət hansıdır? Bu zaman kəndin darvazasına çatdılar. Eşşək dedi: Yaxşı. Qulaqlarını aç ki, 4-cü nəsihət çox önəmlidir. 4-cü nəsihət odur ki, canavarla qonşuluqdan, çaqqalla dostluqdan çəkin. Heç kim canavardan mərhəmət və insaf, çaqqaldan da vəfa və sadiqlik görməyib. Buna görə mən meşədə canavarı gördüyüm vaxt sənin ikiyüzlülüyündən və pis niyyətinin olmağından agah oldum. Anladım ki, öz evim, həyatım və işim sənin vəd edib təriflədiklərindən daha yaxşıdır. Çaqqal bu sözləri eşitdikdə anladı ki, eşşək onun sözlərinə inanmayıb və yalanlarını başa düşüb. Nəsihətnaməni gətirmək də bir bəhanə olub ki, eşşək kəndə qayıtsın. İndi çaqqalın özü bütün zirəkliklərinə baxmayaraq eşşəyin yalanına aldanmışdı. Çaqqal cəld eşşəyin belindən yeri hoppanıb qaçmağa başladı. Amma artıq gec idi. Kəndin itləri onun dalınca düşdü. İtlər onu oğurladığı toyuq, xoruz və üzümlərini oğurladığına görə cəzasını verdilər. Bu da nağılımızın sonu. Əminəm ki, hər axşam olduğu kimi bugünkü nağılımızı da bəyəndiniz. Dişlərinizi fırçalayın, gecə paltarlarınızı geyinin, yerinizə girin, mışıl mışıl yatın. Gecəniz xeyrə qalsın əziz uşaqlar. Sağ olun, salamat qalın.
Mm.